Bu mənzərə Quba rayonunun Qorxmazoba kəndindəndir. Daha doğrusu yeganə gediş-gəliş yolu olan Vəlvələ çayıdır. Qış və yaz aylarında bu kəndin sakinləri rayon mərkəzinə gedib gələ bilmir. Quba rayonu ilə kəndin yeganə yolu olan Vəlvələ çayı üzərindəki yerləşən körpü uçub və rayon mərkəzi ilə əlaqə kəsilib. Kənd sakinlərinin bildirdiyinə görə bu yol problemi artıq neçə illərdir mövcuddur. Bütün aidiyyət təşkilatlarının müraciət olunub. Amma bugünə kimi 1500 nəfər əhalisi olan kəndin yeganə gediş-gəliş yolu olan Vəlvələ çayı üzərindəki körpü düzəlmir. Bugün Vəlvələ çayındakı sel zamanı yalnız körpü ziyan çəkməyib. Sel həm də Qorxmazoba kəndlərinə məxsus malqaranı aparıb.